Bu dünyada haqsızlıqlar olduqda ləhnət oxuyuram. Anladıqda isə yalandır dünya, infaz etmək istəyirəm. Sizin isə musiqilərinizi, o qəlbləri yarıb sızan səsinizi eşitdikdə isə sanki unuduram bir anlıq qəmi qüssəni mən, Şəbnəm xanım. O məqamlar sanki siz mənim qoruyucu mələyim olursunuz. Bilmirəm nədəndir, amma sizin musiqilərinizi çox bəyənirəm, şövq alıram. Bəzən ağlarkən uşaq tək sizi duyduqda isə sanki yüksəlirəm səmalara şahinlər tək süzər ki. Şəbnəm xanım, sizi Tanrı qorusun. Musiqiləriniz olsun bol-bol hər zaman. Deyirlər ki, musiqilər şeytanın fitnəsidir. Amma sizin ifanız isə sanki azanın lüsxətidir. Sanki azanın lüsxətidir.